Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye millisinin ve Galatasaray'ın sabık baş məşqçisi Fatih Terim Azerbaycan millisine rehberlik edebilir. Haber verilir ki, 70 yaşlı mütəxəssis menedjerler vasitəsilə AFFA'ya təklif olunub. Qurum Terim'in namizədliyini nəzərdən keçirir, ancaq qərar verməyə tələsmir. AFFA'nın baş katibi Sərxan Haziyev daha əvvəl açıqlamasında Milli Azərbaycan mentalitetinə uyğun məşqi gətirmək istəklərini bildirib. AFFA İcarəyə Komitəsi bu postda namizəd yerli və əcnəbi məşqçilərin siyahısını hazırladıqdan sonra yekun qərar veriləcək. Fatih Terim 2022-ci ilin yanvarından işsizdir. Mütəxəssis 1999-2000 mövsümündə Qalatasarayla UEFA Kubokunu qazanıb. O, sarı-qırmızılarla 8 dəfə Super Liqada, 3 dəfə Türkiyə Kubokunda, 4 dəfə Türkiyə Super Kubokunda qalib olub. 1993, 1996, 2005, 2009 və 2013-2017-ci illərdə ölkəsinin millisinə rəhbərlik edən Fatih Terim İtaliyada Milan və Fiorentina'da da işləyib.